Mən bu kısa videonu yana çəkib bildirmək istəyirəm ki, kanal rəhbərindən xahiş edirəm ki, yəni mən özümə qəsd edib, məcburam özümü öldürəm. Ağdamdan olan məcburi köçkün Ülfət Qurbanov Bərdə Dövlət Sosial Müdafiə Fondundan şikayətçidir. O iddia edir ki, bir zamanlar aldığı sosial yardım qanunsuz olaraq kəsilib. Şikayətçi problemi ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də ona heç bir köməklik göstərilməyib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, axşamınız xeyir olsun. Mən yenə də buradan müraciət eləməyəcəm. 6 ayda mənim müraciət edirəm Bərdə rayonundan ki, mən sosial müavinətlə bağlı. Deməli, Ağdam rayon məcburi köçkünü Qurbanov Ülfət Əlqismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalıram. Özüm 2-ci qrup əlirəm, həm də şəhid evladıyam. Ailə üzvüm 5 nəfərdən ibarətdir. 3 az yaşlı evladım var. Deməli, mənim problemim 6 aydır mənim problemim gedir. Bərdədə mənim problemimi həll eləmirlər. Deməli, 2019-un iyul ayında mən Bərdə desinfesindən mən sosial müavinət təyin olundu. 2019-un dekabr ayında mənə sosialımı dayandırdılar. 6 ay sosial aldım. Mənim sosialımı dayandırdılar ki, uşağın 8 yaşı tamam olduğuna görə sənin sosial müavinətin ona görə dayanıb. Ana iş qabiliyyətli sayılır. Ona görə də böyün açılmalıdır. Mən ikinci qrup olduğuma görə mənə yox, yoldaşıma iş qabiliyyətli saydığına görə ona böyün açılmalıdır. Bunu da mən də təzədən müraciət elədim, şikayət elədim. Bərdənin icra başçısına, qəbuluna getdim. Orada qəbul günündə Bərdənin desinfesinin müdiri Kərimov Vidadini qaldırdı, ayağa dedi ki, bu adamı sosialı kəsirib, bu gesin lağarsın. O da dedi ki, gesin, heç olmasa 3 ay DSMF böyün açsın, böyünün pulunu ödəsin, DSMF-nin pulunu ödəsin. Ondan sonra biz ona 3 ay müddətində, azı 3 ay müddətində buna sosial müavinə təyin edəcəm. Cənab Batçı ona, Vidadi Kərimova, DSMF-nin müdirinə tapşırıq verdi. O da dedi ki, Cənab Batçı, 3 ay müddətində mən bu işi həll edəcəm. Sosial müdafiə nazirindən danışıram, bu işi həll edəcəm. İndi mən buradan müraciətim Azərbaycan Respublikasının prezidentinədir, mən buradan Sosial Müdafiə Naziri Sahil Babiyevədir, mən qısa video buradan çəkiliş eləmək istəyirəm ki, 6 aydır şəhid nəvələri və şəhid evladı aclıq içində yaşayır. Çünki mənim təzəndən də dedilər ki, gündə mənə fırlatdılar, Sabezi müdürü gündə dedi ki, bugün təyin edirəm, sabah təyin edirəm, hələ də bu dəqiqədə mənim 6 aydır mənim sosial müavinətimi təyin eləmir. 3 ay bundan da qabaq Cənab Batçı tapşırıq versə də, nə Cənab Batçını sayır, nə Sahil Babiyev sayır, mənlə intiliqa aparır bir şəhid evladı ilə, erməni ilə yox, gedib erməni ilə intiliqa aparmaqdan bir şəhid evladı ilə, 2-ci qrup əlinlə bu İntiliq aparır, Sabezin midiri, Vidadi Kərimov. Mən sizdən xahiş edirəm. Çünki mən bezmişəm, boğaza yığılmışam. Mən bu qısa videonu yana çəkib bildirmək istəyirəm ki, kanal rəhbərindən xahiş edirəm ki, yəni mən özümə qəsd edib, məcburam özümü öldürəm. Ya mənim sosial müavinətimi təyin eləsinlər. Bu adam nə sosial müdafiə nazirini. Mən hələ hətta cənab deputatımız, Ağdamın deputatı Bəxtiyar Əliyev cənablarına da məktub yazmışam. O da sosial müdafiə nazirinə xahiş eləsə, Bərdənin Sabezinə də hələ zəhdə vursalar da Milli Məclisdən. Bu adam mən Batçıya ondan şikayət etdiyimə görə, bütün orqanlara şikayət etdiyimə görə məndən intiliqa girib, mənə sosial müavinəti təyin eləmək istəmirdi. Hansı sənət deyir yığmışam. Gündə mənə bir sənət deyir, gedib yığıram, deyir naratımı qururam. Gedir, deyir, filan şeydə adı var, gedir onu çıxar. Bütün sənətlərimi yığmışam. Ata mülkündən dedirək yoldaşının adı var, onu da çıxartmışam. Dedirək ki, böyün ödəməlisəm, böyün ödəmişəm. DSMF deyir də DSMF-ni ödəmişəm. Hamısını ödəmişəm. Boşqa, bütün tükanlara da hamısına mənim borcum var. Cənab Prezident, hörmətli Mehriban xanım, Ağdamın Bərdənin icra başçısı, Vidadi İsayev cənablarına, sizin müraciət etsəm də Vidadi Kərimov sizi saymadı, mənim hələ də işlərimi düzətmir, 6 aydır mənim süründürür, mən üçün bezmişəm, üçün mən məcburam ki, Bərdənin icra hakimiyyətini qabağına gələm, aləmlə bir yerdə biz da acından ölürük. Bizə köməkli yeniyin. Vidadi Kərimov mənlə qəsli qərəzli yeniyin. Sizdən artıq dərəcədə xayiş edinləm. Mənlə bu intiliqa gedir. Bir də ki, Sosial Müdafiə Nazirinə, mən Azərbaycan Respublikasının devlət təhlükəsinə xayiş edirəm ki,
Burada deyirlər ki, qanundan qırağa çıxmaq olmaz, gündə bir rəylər verirlər. Mən Bərdə Sabezində, Bərdə Sabezində elə bir faklar əlimdə var ki, mən onu yalnız Sosial Müdafiə Nazirinin rütbəli şəxslərə və devlət təhlükəsində mən əlimdə faklar var. Məndən istəsələr faklarla, sübutlarla Bərdə DSMV-sində rüşvət nə tər istəyirlər, nə tər eləyirlər, hamısını mən əlimdə faklarla, sübutlarla, şəhərsiz, şamansız mən verə bilərəm. Heç yerdən də qorumuram, çəkinmirəm. Biraz da gözləyirəm. Mənə sosialımı təyin eləməsələr, mən özümə qəsd edirəm. Mənim başıma da bir iş gələrsə, bunun hamısının səbəbkarı Bərdə DSMV-sinin müdiri Kərimov Vidadidir. Yaxınlarda yenə getdim yanına, mənim hüquq mühafizə orqanları ilə hədələdi ki, eləmə səni hüquq mühafizə orqanlarına verəm. Amma mən devlət təhlükəsindən, mən burdan müraciət edirəm Sosial Müdafiə Nazirinə, Bərdə Sabezində hal-hazırda bu dəqiqə rüşvət baş alıb gedir, əlimdə də sənədlər var, yalnız onu mən devlət təhlükəsində və Sosial Müdafiə Nazirinə və Baş Prokurorluğa verə bilərəm. Ayrı rayonda heç kimə də verəsi deyiləm. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə kömək edin. Artıq bir şəhid evladını 6 aydır süründürmək, şəhid nəvələri bugün səhər əsgəriyə gedəcək, o acından öləcək. Acından ölürə yollayacağım əsgəriyə. Budur, babası getdi, şəhid oldu, nəvələrini indi burada Vidadi Kərimov acından öldürür. Artıq dərəcədə sizdən xahiş edirəm, mənə köməyini edin.